Bəli, payız fəslində, qış fəslində Bəli. bunlar içərlər. Bəli. Yəni gül Gül kələmimiz olur, var. brokli olur. Brokolimiz var. Sonra yəni yarpaq Yarpaq kələmi. kələmimizin ağı var, qırmızısı var. Bəli. Onlardan istifadə eləmək yaxşıdır, Hətta deyirik. bunları da məsələn bu kələmləri, gül kələmi, brokli biraz buharla Buharla pişirəndə pişirəndə, bir bəli. yəni salatamızın da o şəkli Şəkli dəyişilir. də Xam dəyişilir. şəklindən qış fəslinə Bəli. keçəndə biraz da pişiririk. Bu Pişiririk. fəslə özəl biz bəzi dəyişiklik verə Dəyişikliklər veririk. bilərik. Sonra onların içinə vırdığımız baharatları da dəyişə Bəli, bilərik. bəli. Məsələ, qış fəslində bizim canımız biraz isti istir. İstilik istir. Ona görə onun içində biraz baharatlı, biraz Bəli. bu türlü hazırlasaq, sosuna Bəli. yani mesela bu yoğurt sosu hazır Bəli. beğenir, biraz baharat artsaq, onun Daha. demeli soğukluğunu da alır. Alır. Bizə də canımıza daha Bəli. yaxşı Ya eləyə yatır. bilərik ki, biraz sizin buyurduğunuz kimi istilik şəkli vermək üçün məsələn paxlalılardan pişirib onun Bəli. üzərinə tökək. Eləyə bilərik, hətta mən özüm çox xoşlayıram ki, peynirdən istifadə edeyim. Yaxud məsələn toyuğun döş ətindən pişirim, onu çox kiçik-kiçik deməli qətələrə bölüm və saladın üstünə elə bilirəm ki, bir mükəmməl deyək axşam yeməyi ola da Bəli, bilər. bəli. Yəni Bəli. nə qədər biz bu boş qabımıza baxanda, boş qabımızın o çoxlu miqdarı tərəvəzlər olsun, az miqdarı o heyvani qaynaqlar olsun Bəli. və karbohidratlar da bir Bəli, az azalsın. azalsın. Bu bizim kilo vermemize çoxlu Çox çoxlu. yaxşıdır. Bir de karnımız doyacak. Çünkü Bəli. mədəmizin bu Bəli. büyük parçasını tərəvəzlər Bəli, alacaqdır. Bunların kalorisi azdır. Azdır. Bir de şey, biz keseler bu türlü şeyi hazır. Çok Daha rahat yatarıq. Yatarıq. Bəli. Bunların dayanması mədənin içində çoxlu qıssadır. Bir de şey hazm sistemimize de kömək edir. Çox köməkdir. Bəli, qəbizlik sabahısı çoxlu rahat yuxudan Daha rahat. durarıq. Məsələ stresimiz olanda kaha salatı yiyəndə kaha bizə çoxlu eləyə bilər. Duyğunluq gətirir, hazırlıq Bəli. gətirir və rahatlıq bu bizə verir. rahatlıq verir. Yuxumuzu Bəli. yaxşı edir. Hazm sistemimizə çoxlu yaxşıdır. Bəli. Və müxtəlif dəyərli maddələr, vitaminlər, məsələ folik turşusu, C vitamini, C vitamini onun içindən əgər pəxlələri artsaq, Bəli. çinkodan, dəmirdən, kalsiyumdan hamısı bir dəyərli qaynağı alırıq. Hal bu arada baxanda kalorisi çoxlu yuxarıdır.